Mahnılarını özü yazıb oxuyan, üstəlik son zamanlar bəstəkarlığı ilə şov biznesin gözmuncuğuna çevrilən Ramal İsrafilov da yazdıqlarını elə yoldan keçənlərə paylanır. Mahnı verəcəyi insanları özü seçən müğənni, hətta aranjmançıların əksər hallarda işi gecikdirmələri məsələsinə də toxundu. Müğənni Ramal İsrafilova o qədər tənbəl-tənbəl dedilər ki, ifaçı acığa düşüb həm artıq çəkidən xilas oldu, həm də yaradıcılığında elə bir sürət topladı ki, gəl görəsən. Əvvəllər o qədər deyirdilər ki, tənbəl-tənbəl-tənbəl. Baxdım, gördüm elə düz deyirlər. Amma bu tənbəl sözün yavaş-yavaş yığışdırmaq lazımdır. İnşallah görək ki, Allahın izniyle mənim de sənətimlə bağlı, işimlə gücümlə bağlı. Dieta, sənət, yalnız-yalnız irəli qabağa getmək, məni sevənləri sevindirmək. Vəd verirəm ki, biraz darıqlayacağım. Sənətimlə, işimlə, gücümlə çox-çox-çox məşğul olacağım. Hələlik konsertinin vaxtını və ideyasını açıqlamayan müğənni müasir tələblərə uyğun şəkildə konsert eləmək niyyətinin olduğunu söylədi. Mən məsəl üçün 3 il bundan əvvəl əgər konsert etsəydim, edərdim, amma etsəydim, tam fərqli şəkildə olacaqdı bu konsert. İndi bu müasirlik günü-gündən sürətlə inkişaf edir. İdeyamı demək istəmirəm. Ola bilsin, həmin o orkestri azaltdım. 4 nəfər, bir də mən və rəqqaslar. Yəni, gündəm tələbata görə mən istəyirəm biraz fərqli olsun. Nə zamansa olacaq, gözəl bir şey olacaq. Özüm ayrı dünyaya mən, göylər kimi sirliyəm mən, bulut kimi doluyam mən, bulut kimi doluyam mən. Beynimdədir, hazırlıq gedir, düşünürəm, mahnılar seçilir, o mahnı çıxır, bu gəlir, bu aranjman təzələnir. Yəni ki, inşallah yay ayları gəlir, ona qədər də çəkim azalar. Biraz maddi durum insanı çətinliklərə salır, mən təkəm və bütün aranjmanlarımı hamısını özüm elətdirirəm. İnşallah ki, komandalarımız, indi komandam var, həmin o komanda bizim o gözəl sponsorlarımız var ki, onlara yaxınlaşacaqlar. Həm onlara dəstək olacaq biz, həm də onlar bizə maddi dəstək olacaq ki, bizim istədiyimiz konserti reallaşdıraq. Bəzi müğənnilərin aranjmançıları topa tutub, onların işi gecikdirdiyini söyləyənlərə isə cavabı bu cür oldu. Hər kim ki, öz sənəti üzərində, öz işi üzərində çox ciddi məsuliyyətlə işləsə, o zaman biz kimdəsə səbəb axtarmayacaq. Bəli, mən də hansısa bir aranjmanım gecikəndə deyirəm, filan kəs gecikdirdi. Xeyr, mən, o, biz, hamımız öz işimizin üstündə çox məsuliyyətlə dayansaq, o zaman heç nə, sadəcə olaraq bəhanə. Mən səsləyirəm sənət dostlarımızı ki, heç kəsi gəlin günahlandırmayaq, öz işimizdən, sənətimizdən möhkəm yapışaq. Mən səni bu qədər sevməməliydim, sevgin qənim oldu mənə, qəlbimə. Mən səni bu qədər sevməməliydim, ağrısı tuşlandı yenə. Bizdə mahnı tapmayan kimi, biz deyəndə mən onsuz da özüm yazıram. Mahnı olmayan kimi deyirlər, mahnı yoxdur və yaxud mahnının qiyməti bu qiymətədir. Cavab verməyin dərdindən deyirlər ki, Türkiyə, xeyr, burada elə gözəl aranjmançılar var ki, türklər bizdən öyrənir. Hə, necə deyərlər, qara qızın dərdi varmış. Deməli, müğənnilər aranjmançının gözünü yolda qoyur ki, o da şov biznes əhlinin işini uzadır.
markete girirsen, kimime nisiye mal verirler. Var ya o heyet arası, o kim kimisi tanır, o da yoktu, bəli. Ona göre o sənətçilerimiz, biz hamı gedib aranjman elətdirəndə beh deyilən bir şey var bütün dünyada, bütün hər yerdə. Beh verilir, behdən sonra həmin o musiqiçi aranjmanın yarı hissəsini hazırlayır. Ondan sonra gedib oxumağa başlayanda, oxuyursan, bitirirsən, sonra o keyfiyyəti alandan sonra ödəyirsən pulu. Ona görə mənə elə gəlir ki, normaldır, hər şeydə olduğu kimi gedir. Kim bundan sonra deyinsə, bilin ki, bəhanədir. Danışdıqca dilinin altında gizlətdiyi sözləri üzə çıxaran ifaçı iki sözün arası atmacasından da qalmadı. İfaçılar çox, pulu olan çox, amma sənəti yoxdur. Sponsor olan çox, sənəti yoxdur. Mən necə ona pula görə bu sevilən mahnıları verəsən ona, o olmur, alınmır. Ona görə də seçirəm. Çalışdığım müğənnilər də göz qabağındadır. Bir sənətçini götürür, ona klipini də çəkir, aranjmanı da elətdirir və söz verir ki, bu bir ilə ərzində səni hamı tanıyacaq. Amma bizimkilər mahnını yazıq alır, aranjmanı alır, klip çəkdirir, giyinir, təqdimat eləməyə pul qalmır. Əlində qalır materialı, 2 ay, 3 ay keçir, zövqlər dəyişilir, aranjmanın keyfiyyəti ölür. O insan da depressiya düşə bilər, o sənətçi qız da ola bilər, oğlan da ola bilər. Düşür ki, mənim neyini, mənim pulum qutardı. Ona görə sənətdən möhkəm yapışsınlar. Pulun dalınca qaçacaqlar, o da qaçacaq. Biz də sonunda müğənni Ramal İsrafilova yaradıcılıq uğurlarının hər zaman bol olmasını arz edirik.